Müdafiə Nazirinin sabiq baş qərargah rəisi General Polkovnik Nəcməddin Sadıqovun görüntüsü yayınlanıb. Kanal 13 xəbər verir ki, sabiq qərargah rəisi Dubayda istirahət edir. Qeyd edək ki, General Polkovnik Nəcməddin Sadıqov 2020-ci ildə Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun əmri ilə vəzifəsindən azad olunaraq ehtiyata buraxılıb. Onu da əlavə edək ki, Nəcməddin Sadıqovun Azərbaycan ordusunda bir çox xəyanət faktlarında adı hallanır.